Barışasın. Her kim ister özünüz her bir ayam ilasın. Her kim ister özünüz her bir ayam ilasın. Görsün talebi cam eləsin. Bu köpsərdə mənim hər nə nəsibim varsa, bu köpsərdə mənim sağ döndərib Rəbbim onu badi gül fam eləsin. Kömsən də mənim hər nə nəsibim varsa. Aycan, aycan. Thank you.